Salam Sevinç xanım, hər vaxtınız xeyir olsun. İzləyicilərimizi də salamlayıram. Sevinç xanım, hal-hazırda həyat yoldaşım Əfqan Sadıqov Azərbaycan hakimiyyətinin sifarişi ilə Gürcüstanda təcridxanada saxlanılır. Sentyabr ayının 21-dən etibarən etiraz olaraq aclıq aksiyası keçirilir. Ona qarşı açılan saxta cinayət işinə və bu saxta cinayət işini Gürcüstan hakimiyyəti Əliyev hakimiyyətinin sifarişinə icra etdiyi üçün etiraz olaraq aclıq aksiyası keçirilir. Bu günlərim 23 oktyabr aclığının 30 üçüncü günüdür. Vəziyyəti çox pisdir, ağırdır, sağlamlığı təhlükə altındadır. Çünki bundan öncə də Əfqan Sadıqov 2020-ci ildə Azərbaycanda həbs olunduğu zaman siyasi sifarişlə o etiraz olaraq 242 gün aclıq etmişdi. Yəni sağlamlığı yerində deyil, buna görə də aclıq aksiyası edə bilməz və bu aksiyanı davam etdirə bilməz. Lakin israrla davam etdirir və bildirir ki, qanunların və hüquqların məhv olduğu ölkədə və sifarişlərin işlədiyi ölkədə başqa necə mübarizə aparmaq olar? Yəni mənim seçimim yoxdur. Ona görə də etiraz olaraq aclıq aksiyası edir. Hal-hazırda vəziyyəti çox pisdir və vəziyyəti ağırlaşdığına görə onu təcridxananın xəstəxanasına köçürüblər. Hətta bu yaxınlarda özü qeyd eləmişdi ki, su içmək üçün durmuşdu və durduğu zaman deyir, mən yıxıldım və bunu hiss etməmişdim. Ayıldığım zaman başımın üzərində həkimləri gördüm. Təzyiqimi ölçdülər, məndən qan analizi götürdülər. Daha sonra ötən həftə 3 gün dalbadal təzyiqinin çox aşağı olduğunu bildirmişdi. 65-55 və ağzından sarı maye, qatı maye şəklində mayenin gəldiyini bildirmişdi və həkimlər onun vəziyyətinin ağır olduğunu görüb ona sistem qoşmuşdular ki, təzyiqini ən azından normallaşdıra bilsinlər. Özü də deyir ki, mənim üçün çox çətindir, çünki sağlamlığı buna yol vermir. Eyni zamanda həkimlər də bunu bildirir, amma Əfqan bildirir ki, çıxış yolu görmür. Çünki, yenə deyirəm, qanunların yox, sifarişin işlədiyi ölkədə ki, başqa çıxış yolu necə ola bilər, başqa necə mübarizə apara bilərəm. Təbii ki, onun üçün də çox çətindir, amma başqa bir mübarizə üsulu bilmir. Çünki, yenə deyirəm, qanunlar işləmədiyinə görə və məcbur məhz aclıq aksiyası edir. Hal-hazırda xəstəxanasında vəziyyəti pisdir, həkim nəzarətindədir və aclıq aksiyasının 33-cü günüdür və bu aclıq aksiyasını davam etdirməkdədir. Sevinç Hanım, siz yani bütün Gürcistan 26 oktyabr seçkisini gözləyir. Həqiqətən də Gürcistanın taleyini dəyişəcək bir seçki olmalıdır. Bu baxımdan sizin fikirləriniz? Sevinç xanım, onu qeyd eləmək istəyirəm ki, Əfqan Sadıqovla bağlı burada, yəni məhz Azərbaycan hakimiyyətinin sifarişinə açılan cinayət işindən bağlı burada həm Gürcüstan Prokurorluğu, həm Gürcüstan Daxili İşlər Nazirliyi, hər iki qurumun belə deyək əli var. Eyni zamanda Gürcüstan Məhkəməsi və Miqrasiyası da İlham Əliyev hakimiyyətinin qərarını qüvvədə saxlayaraq hər bir qurum o belə deyək İlham Əliyev hakimiyyətinin göndərdiyi hökmə istinad edərək saxta cinayətçilərin Əfqanı saxlayırlar. Təbii ki, bugünə qədər keçdiyimiz məhkəmə, birinci instansiya məhkəməsi və apellyasiya məhkəməsinin qərarı da bizi qane etmədi. Çünki hər iki məhkəmə sifarişli qərar çıxartdı. Və bu qeyd etdiyiniz kimi qarşıdan gələn seçkilərlə bağlı mənim yəni ona böyük bir ümidim var. İnşallah ki, belə deyək ki, xalqın xeyrinə seçkilər yekunlaşar və ədalətli seçkilər keçirilərsə, mən inanıram ki, mənim həyat yoldaşım və eləcə də Gürcüstanda digər günahsız insanlar var hal-hazırda həbsdə, eyni zamanda Azərbaycanlı var hal-hazırda həbsdə. Onlar hamısı azadlığa çıxar. Eynilə də mənim həyat yoldaşım Əfqan Sadıqov. Yəni seçkilərə böyük bir ümidim var. İnşallah ki, burada demokratik, azad seçki keçirilər, saxtalaşdırmalara yol verilməz. Yəni belə bir dəyişiklik olarsa, mənim o dəyişikliyi olduğu zaman mənim böyük ümidim var ki, mənim həyat yoldaşım azadlığa çıxacaqdır. Sevinç Hanım, bəs Gürcistan'da Afgan Sadıqov'un yani siyasi məhbus barədə onun işi haqqında nə qədər bilirlər, nə bilirlər? Mən Əfqan Sadıqovun hətta biz 18 iyulda Tiflis aeroportunda saxlanıldığı Əfqanın ki digər üçüncü ölkəyə icazə verilmədi getməsinə və hətta bildirildi ki orada sən ancaq Azərbaycana qayıda bilərsən. O gündən bu günə qədər mən bacardığım qədər bu məsələni Gürcü mediasına müraciət etmişəm, onların diqqətli olmasını və bu işi şəffaf araşdırıb ictimaiyyətin diqqətinə çatdırmasını onlardan xahiş etmişəm və mütəmadi olaraq təşəkkür edirəm
istəyirəm sizlərə də elə Gürcü mətbuatına da ki, mütəmadi olaraq Gürcü mətbuatı bu məsələni diqqətdə saxlayır və bu günə qədər də Əfqan Sadıqovun vəziyyəti ilə bağlı mütəmadi olaraq yazırlar və məni hər zaman müsahibə alırlar məndən və bunu ictimaiyyətin diqqətinə çatdırırlar. Yəni mən də çalışdığım qədər təbii ki, mən istəmirəm Əfqan mənim həyat yoldaşım aclıq aksiyası keçirsin, çünki onun vəziyyətinin ağır olduğunu bilirəm, sağlamlıq durumunun buna yol vermədiyini bilirəm. Ancaq mən bütün bunlara baxmayaraq yenə də o aclığı davam etdirdiyi üçün, mübarizə apardığı üçün mən onun səsini çatdırmağa, onun apardığı mübarizəni çatdırmağa da çalışıram və Gürcü mətbuatı da mütəmadi olaraq bu prosesi işıqlandırır və ictimaiyyətin diqqətinə çatdırırlar. Və Sevinç xanım, onu da qeyd etmək istəyirəm ki, bir daha izləyicilərimiz bilsinlər, Azərbaycan hakimiyyəti mayın 9-da Əfqan Sadıqovla bağlı cinayət işi açıblar. Baxmayaraq ki, ötən il dekabr ayının 23-dən Əfqan Sadıqov Tiflisdədir, Marnoldə yaşayıbdır bir müddət və bu ilin mayın 9-da cinayət işi açılması, mayın 10-da axtarışa verilməsi, beynəlxalq axtarışa və mayın 13-də məhz bu işin Gürcüstan Prokurorluğunda və Daxili İşlər Nazirliyində olmasını bildirirlər və prokurorluq da bəli bunu təsdiqləyir. Amma maraqlı məqam və nüans ondadır ki, Gürcüstan Prokurorluğu mayın 13-də bu cinayət beynəlxalq axtarışın sənədlərinin bunlarda olmasına baxmayaraq Əfqan Sadıqovu niyə vaxtında saxlamadılar və yaxud da hər hansı bir xəbərdarlıq etmədilər? Çünki mayın 13-dən sonra Əfqanın saxlanılan günə qədər biz tələb etmişik. Bizi Tiflis aeroportundan buraxmayanda biz bunu ictimailəşdirdik. Həm Azərbaycan belə deyək, gündəmində, həm Gürcüstan mətbuatının belə deyək də Gürcüstan mediasında bu getdi, yayıldı. Amma Gürcüstan Prokurorluğu və yaxud da Gürcüstan Daxili İşlər Nazirliyi bir dəfə də olsun mətbuata və yaxud da ictimaiyyətə açıqlama vermədi ki, Əfqanla bağlı beynəlxalq axtarış var. Bugünə qədər də Gürcüstan Prokurorluğu və Daxili İşlər Nazirliyi bu sualın cavabını vermir. Əgər beynəlxalq axtarış var idisə, hər halda bu axtarışın normativləri belə deyil. Onlar ən azından Əfqanın yerini belə müəyyən edə bilmirdilərsə, biz 18 iyulda Tiflis aeroportunda olduğumuz zaman Gürcüstan polisi Əfqana sənin pasportunda hər hansı bir texniki problem var, texniki problem kimi belə bir səbəb göstərdilər və ya Azərbaycana qayıda bilərsən və yaxud da sən gedib Gürcüstan Daxili İşlər Nazirliyində tələb edə bilərsən ki, araşdırsınlar, bu texniki problem aradan qalxsın və üçüncü ölkəyə get. Yəni bu Gürcüstan polisinin bizdə Tiflis aeroportunda dediyi ilkin söz olubdu və beynəlxalq axtarışla bağlı heç bir məlumat bizə verilməyibdi. Və daha sonra biz israrla tələb etmişik, bu mediada da gedibdi. İsrarla tələb etdikdən sonra Əfqan Sadıqov öz vəkili ilə birlikdə Gürcüstan Ombudsman aparatının rəhbərindən görüşübdü. Hətta Ombudsman aparatının rəhbəri belə bildirmişdi ki, Daxili İşlər Nazirliyi heç bir məlumat açıqlama vermir və qısa bir zamanda açıqlama verəcəyini bildirib Daxili İşlər Nazirliyi bu 2 avqustda. 3 avqustda bildiyiniz kimi Gürcüstan Daxili İşlər Nazirliyinin əməkdaşları, hardasa 15-ə yaxın mülki geyimli şəxs, daha sonra jiletka geyindilər, polis jiletkası, amma Əfqanı saxlayan zaman mülki geyimdə idilər. Onlar Əfqanı saxlayan zaman onunla bağlı cinayət işinin olduğunu bildirdilər. Amma bu günə qədər beynəlxalq axtarış var idisə, nəyə görə biz tələb edirdik və bizə cavab verilmirdi? Və bu bir daha onu göstərir ki, bu Əliyev hakimiyyətinin sifarişi, siyasi sifarişi idi. Və mənim özümün buradan bir qənaətə gəlmişəm ki, onlar gözləyirdilər ki, Əfqan Sadıqov Gürcüstan Miqrasiya Xidmətinə müraciət edəcəkdi, Əfqanı aeroportdan buraxmadıqlarına görə ehtiyat edəcəkdi həbsinə bağlı ki, o müraciət eləsin, sığınacaq istəsin və onlar ümumiyyətlə Əfqanı həbs etməsinlər, bu cür siyasi girov saxlasınlar. Bilirsiniz ki, Miqrasiya Xidməti onsuz da azərbaycanlılarla bağlı hər zaman mənfi qərar verir bir çox hallarda və bu prosesi uzada-uzada gedirlər. Əfqanın ora müraciətindən sonra bu illər alacaqdı ki, artıq Əfqan həbs olunmuş olacaqdı zaten bu və Əfqan bunu etmədi. Ona görə də bunlar hətta biz o dönəmdə biz müraciət edəndə, biz kömək istəyəndə, biz təhlükəsiz ölkəyə keçmək istəyəndə ki, bizim müraciətlərimiz var. Gürcüstan xüsusi xidmət orqanının əməkdaşları bizi o ərəfədə də izləyirdilər və mən bunu çox açıq şəkildə biz bunu görürdük, hətta hiss edirdik bunu çox açıq şəkildə və onlar gördülər ki, və təbii ki bunu Azərbaycan tərəfə onlar bildirirdilər və onlar gördülər ki, biz artıq Əfqan təhvil olmur və onlar bu saxta qondarma cinayət işini işə saldılar. Halbuki bu cinayət işi var idisə, Əfqan Azərbaycandan çıxışına belə icazə verilməzdi. Qondarma cinayət işidir, heç bir fakta sörkənmir, heç bir hüquq əsası yoxdur. Sadəcə Əfqan Sadıqovun başqa ölkəyə, ailəyəcə başqa ölkəyə çıxışının qarşısını almaq üçün, məhdudiyyət qoymaq üçün bu saxta cinayət işini mexanizm belə deyək, işə saldılar və heç bir fakta belə deyək də sörkənmir. Sadəcə
Azərbaycan hakimiyyətinin sifarişidir və çox təəssüflə qeyd edirəm ki, hal-hazırda ki, mövcud hakimiyyət, Gürcüstanda olan hakimiyyət bu siyasi sifarişi icra etməkdədir. Bu siyasi sifarişi icra etməyin də arxasında siyasi, belə deyək ki, sifarişlər durur. Çünki Əliyev hakimiyyəti bu günlərin bütün agentura şəbəkəsi, hətta onun ona xidmət edən mətbuat nümayəndələri və digər onlarla əməkdaşlıq edən şəxslər bu günlərin Gürcüstanda seçki ərəfəsində bura gəlmələri heç də təsadüfi deyil. Sosial şəbəkədən bunu izləmək olar. Kimlər bura gəlir? Səfirlik nümayəndələrindən görüş keçirirlər və s. və ilaxır. Çünki İlham Əliyev üçün ümumiyyətlə Gürcüstanda seçkilərin aqibəti çox maraqlıdır. Azərbaycanda ölkə daxilində seçkiləri saxtalaşdırıb, xaraba gününə qoyub, seçkin üstünü məhv edib, Azərbaycanı ümumiyyətlə iflic vəziyyətinə salıbdır və indi də Gürcüstana ram atmaqla məşğuldular və Gürcüstanda keçirilən seçkilər Azərbaycan hakimiyyətinin diqqətindədir, marağındadır və buradakı proseslər özlərinə doğru, öz xeyirlərinə doğru dəyişməyə hazırdır. Artıq bunu nəyin müqabilində edirlər? Bunu Azərbaycan hakimiyyətindən Gürcüstan hakimiyyəti çox gözəl bilir. Belə deyim, amma burada bir nüans var ki, Gürcü xalqı doğrudan da çox mübariz xalqdır və bu yaxınlarda keçirilən aksiyalarda yəqin ki, izləyicilər də izləyibdir. Bütün xalq demək olar ki, ayaqdaydı və öz haqqını tələb etməkdədir. İnşallah ki, seçkilərin nəticəsi məhz xalqın iradəsinlə yaxşılığa doğru müsbət dəyişər və mən həmin nəticədən asılı olaraq gözləntilərim də çoxdur. İnşallah ki, Əfqan Sadıqov tezliklə azadlığa çıxar. Əfqan günahsızdır. Əfqan həbsdədir. Ona görə ki, o Azərbaycan hakimiyyətindən tənqid edibdir. Azərbaycan güc strukturlarının rəhbərlərini tənqid edibdir. Yazılar yazıb, çıxışlar edibdir və buna görə də Azərbaycan hakimiyyətinin belə deyə hədəfinə tuş gəlibdir. Və bu da bütün dünya da bilir ki, Azərbaycanda 300-dən çox siyasi məhbus var və ölkə daxilində neçə siyasi məhbus etiraz olaraq aclıq aksiyası keçirir ki, pozulan hüquqları bərpa olsun, açılan cinayət işi bağlansın, saxta cinayət işləri və azadlığa çıxsınlar. Ona görə ki, hüququn və qanunun məhv olduğu ölkədə, məhkəmə sisteminin məhv olduğu ölkədə insanların başqa mübarizə üsulu yoxdur. Yəni, həbs olunan siyasi məhbuslardan gedir təbii ki, söhbət. Və Əfqan həbs olunduqdan sonra ki, biz necə izlənilirdi, təhdid olunurduq. Əfqanın həbsindən sonra mən iki məktəbli qızımla Tiflisdəyəm hal-hazırda. Onların mənə anonim mesajları, məni izləməsi, yəni Əfqanın həbsindən sonra bu daha da artmaqdadır. Çünki mən Əfqanı müdafiə edirəm, mən onunla bağlı bütün məsələləri ictimaiyyətin diqqətini çatdırıram. Azərbaycanda ölkə daxilində necə ki siyasi repressiyalara həyat yoldaşımın həbsindən sonra məruz qalmışam, eyni ilə də Tiflisdə bu davam etməkdədir. Mən bununla bağlı Gürcüstan Daxili İşlər Nazirliyinə də müraciətim olacaqdır. Çünki mənim və uşaqlarımın həyatına hər hansı bir təhlükə olarsa, qoyun Daxili İşlər Nazirliyi bunun qarşısını alsın. Hərçənd ki, hələ ki bu sifarişi icra edən elə Daxili İşlər Nazirliyi və prokurorluğun birbaşa özüdür. Amma onlar da olmağına baxmayaraq yenə mənim müraciətim olacaq. Məhz bunu ictimailəşdirib ictimaiyyətin də diqqətinə çatdıracağam. Çünki mən yaşanan təcrübələrə istinad edirəm. Çünki mən ölkə daxilində məhz həyat yoldaşımı müdafiə etdiyim üçün, mübarizə apardığım üçün mən dövlət təhlükəsizlik xidmətinin əməkdaşları neçə dəfə təhlükəsizlik xidmətinə dəvət edib, şantaj edilmişdilər, hədə qorxu gəlmişdilər. Hal-hazırda Gürcüstanda harasa dəvət edib, dırnaq arası deyək, dəvət edə bilmirlər. Amma bunu izləməklə, bunu mənim üzr istəyirəm, gözümə soxmaqla məndə belə deyək də qorxu xofu yaratmaq istəyirlər, əsəb stres keçirməyimi istəyirlər ki, mən uşaq var mənim himayəmdə. Amma bütün bu çətinliklərə baxmayaraq mən mübarizə aparıram və Əfqanın azadlığı uğrunda son nəfəsimə qədər mübarizə aparacağam. Heç bir şey, heç bir hədə, heç bir izlənmə, heç bir təhdid məni onun mübarizəsindən, həyat yoldaşımın mübarizəsindən dayandıra bilməz. Ona görə ki, yoldaşım günahsızdır və o Əliyev hakimiyyətinin Gürcüstandakı siyasi əsiridir. Sevinç xanım, siz dediniz ki, artıq Azərbaycandan xeyli mətbuat nümayəndəsi gəlib. Biz təxmin edirik ki, nümayəndə digər agentlər də gəlib, iş başındadılar artıq. Yəni, mənə də maraqlı gəldi. Bu maraq əslində nədir? Onlar nəyə xidmət edirlər?
Yani mən düşünmürəm ki, bu yalnız Azərbaycan ictimaiyyətini məlumatlandırmaqdan ötürüdür, yaxud Azərbaycan ictimaiyyətinə dezinformasiya verməkdən ötürüdür ki, güya İvanişvili hökumətini devirir müxalifət. Bundan əvvəl onlar müxalifəti, ümumiyyətlə xalqı, küçələrə, meydanlara çıxan Gürcüstan xalqını Amerikanın qərbin pulu ilə, grantları ilə küçələrə çıxaran qruplar kimi, terrorçu yaxud kriminal qruplar kimi təqdim edirdilər. Sizcə nəyə xidmət edir? Siz nələri müşahidə edirsiniz? Nə etmək istəyir bu qüvvələr? Əslində Gürcü belə deyək, mətbuatından da mənə çox suallar verirlər. Ümumiyyətlə, mən Azərbaycan mətbuatını mütəmadə izləyirəm, baxıram. Nə qədər belə deyək də fake xəbərlər yayırlar əslində. Amma mən bir onu bilirəm ki, həqiqətən də Gürcü xalqı öz azadlığı və müstəqilliyi üçün mübarizə aparır və insanlar Rusiyanın və yaxud da mövcud hakimiyyətin əsiri olmaq istəmir və onlar belə deyək də demokratik prinsiplərlə, belə deyək, o prinsiplərlə yaşamaq istəyirlər, qanunların, hüquqlarının bərpa olmasını istəyirlər, normal həyat istəyirlər və əsir olmaq istəmirlər. Amma bu günləri Azərbaycan hakimiyyətinin o xüsusi agentləri olsun ki, bu jurnalist ola bilər, siyasi aktivist də fərq etməz. Məhz Azərbaycan hakimiyyətinin sifarişi ilə burada olan şəxslər var ki, güya ki, indi hansısa bir prosesi diqqətdə saxlamaq üçün, məhz o proseslərin içərisində olmaq üçün bura gəliblər. Artıq niyyətlərini daha yaxşı özləri bilər. Amma bir onu bilirəm ki, Azərbaycan hakimiyyəti, İlham Əliyev hakimiyyəti, Azərbaycanda özünüz bilirsiniz siyasi prosesləri və mövcud vəziyyəti ki, Azərbaycan ümumiyyətlə son bu aramsız yağan yağışlarda İlham Əliyev sisteminin fəaliyyəti göz önündədir ki, adamlar 30 ildən çox hakimiyyətdədirlər, amma bir dənə şəhərin normal düzgün konstitusiya xətti sistemi yoxdur. Yəni ölkə iflic vəziyyətindədir. Yəni adam oradakı hər şeyi məhv edib, hətta insanlar üçün ən önəmli olan seçki institutudur, onu belə məhv ediblər və keçiblər Gürcüstanda. Artıq onları burada hansı üçün qonşu dövlətdir. Qonşu dövlətlə İlham Əliyevin münasibətlərinin, siyasi münasibətlərinin onun öz xeyrinə olması, bunu belə deyək də, siyasi şərhçilər daha yaxşı şərh edə bilərlər ki, İlham Əliyevin burada maraqları nədir? Və burada onun böyük bir marağı var ki, bu seçkilərdə məhz Əliyevin. Çünki burada kompakt yaşayan azərbaycanlılar var ki, Marinoli kimi və digər. Və təbii ki, İlham Əliyevin burada iradəsi var ki, məhz onun təyinatları olsun. Bu çox önəmlidir. Çünki onun təyinatları nə qədər çox olacaqsa, onun siyasi sifarişləri gələcəkdə verə biləcəyi, təkcə burada Əfqan həbsi deyil, gələcəkdə daha çox siyasi sifarişlər olar. Zaman-zaman da siyasi sifarişlər olubdur. Əliyevin burada sözü keçsin. Əliyev sisteminin burada belə deyək də şəbəkəsi çox olsun. Buna görə də hal-hazırda Gürcüstandakı olan seçki Əliyev hakimiyyətini çox maraqlandırır. Hətta Azərbaycanda dırnaqarası İlham Əliyevə xidmət edən mətbuatı da izləyəndə buradakı proseslər nə qədər Azərbaycan hakimiyyəti üçün önəmli olduğunu görmək heç də çətin deyil. Hal-hazırda bəli, hakimiyyətin nümayəndələri hal-hazırda buradadır, mövcud vəziyyəti izləyirlər və hal-hazırda Gürcü arzusu, belə deyək də, partiyasını böyük istəklə, arzu ilə dəstəkləyirlər və hətta mən reportajlara baxdığım zaman hətta xalqı belə çağırırlar ki, ədalətli qərar versinlər, amma ən doğrusunu xalq bilir, Gürcü xalqı nə istədiyini bilir, haqqını, hüququnu belə deyək də, müdafiə etməyi bilir, meydana çıxanda bu bilinir Gürcü xalqının doğrudan da nə istədiyi və onların məqsədləri olduğu bilinir ki, xalq yaxşı yaşamaq istəyir. Çünki hər yerdə əziyyət çəkən xalqdır. Azərbaycan cəmiyyətində də burada da. Və burada mübarizə aparan amma xalq var. Xalq ayaqdadır. Bir daha deyirəm, ümid edirəm ki, xalqın iradəsindən seçkilər keçiriləcəkdir və ədalətli seçkilər keçiriləcək. Mənim buna böyük ümidim var. İnşallah sonda xalq qalib gələcək. Yəni belə bir dəyişiklik olsa, məncə mənim həyat yoldaşım da, yəni sonda deyirəm ki, azadlığa çıxacaqdır. Çünki mənim həyat yoldaşım hal-hazırda həbsxananın belə deyək, xəstəxanasında saxlanılır, cinayət etmiş şəxs kimi. Amma Gürcüstan hakimiyyəti, prokurorluğu, Gürcüstan məhkəmə sistemi bir dəfə də olsun qanuna istinad eləsəydi, qanunun bir nöqtəsinə istinad eləsəydi, Əfqan azadlıqda olardı. Bu gün orada xəstəxanada aclıq aksiyası keçirməzdi. Amma bu günə qədər sadaladığım Gürcüstan daxili işlər
Nazirliyi, Gürcüstan Prokurorluğu, Gürcüstan Miqrasiya Xidməti olsun və Gürcüstan Məhkəmə Sistemi olsun, hər biri Əliyev hakimiyyətinin bura göndərdiyi saxta cinayət işinə istinad edərək, heç bir araşdırma belə deyək, qanuna istinad etmədən həmən cinayət işini əllərində bayraq edərək Əfqanı orada saxlayırlar və hətta Azərbaycan Prokurorluğunun yazdığı, göndərdiyi sənəddə qeyd olunur ki, Əfqan Sadıqovu buraxmayın. Əgər siz onu buraxarsınızsa, o gizlənər, o ölkəni tərk edib qaçar. Halbuki Əfqan Sadıqov Gürcüstan aeroportunda saxlanılan zaman belə qanunları pozmayıbdır. O çox sivil şəkildə qanunlardan istifadə edərək haqqının, hüququnun bərpa olunmasını tələb edib, müraciət edib. Burada nə qaçmaqdan, nə gizlənməkdən söhbət gedə bilməzdi və adam uzun müddətdir ki, Gürcüstandadır, heç bir qanunsuz hərəkəti də olmayıbdır. Amma Gürcüstan, mövcud Gürcüstan hakimiyyəti bunların heç birinə baxmadı. Azərbaycan hakimiyyətinin siyasi sifarişini icra edərək mənim həyat yoldaşımı saxladı qanunsuz olaraq. Və bir daha deyirəm ki, əgər Gürcüstanda inşallah ki demokratik seçkilər, yəni xalqın iradəsi ilə seçkilər keçirilərsə ki, xalq bunu tələb edir. Düşünürəm ki, mənim həyat yoldaşım həmən seçkilərdən sonra, demokratik seçkilərdən sonra tezliklə öz azadlığına və ailəsinə qovuşacaqdır. Təşəkkür edirəm sizə, jurnalist Əfqan Sadıqovun həyat yoldaşı, jurnalist Sevinç xanım Sadıqova. Minnətdaram. Sağ olun. Çox sağ olun, Sevinç xanım. Mən də sizə minnətdaram. Sağ olun.